Müdafiə Nazirliyi cəfədəki son vəziyyətlə bağlı məlumat yaydı. Ermənistan silahlı qüvvələrinin bölmələri cəfənin müxtəlif istiqamətlərində ilçablı plenyotlardan və snayper tüfənlərindən də istifadə etməklə susdurqərbində atəşə keş rejimini 53 dəfə pozub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb bildirilib ki, hazırda Azərbaycan-Ermənistan sərhədinin Tovuz rayonu istiqamətində nisbi sakitlikdir. Yaşayış məntəqələrimiz atəşə tutulmur, amma ümumilikdə gərginlik davam etməkdədir. Ermənistan Respublikası Bərdə rayonunun Moseskə kəndində yerləşən mövqelərdən Tovuz rayonunun Ağdamğənləndə, Səmbərək rayonu ərazisindəki adsız yüksəkliklərdə yerləşən mövqelərdən, Gədəbəy rayonunun Göyəli kəndində və adsız yüksəkliklərdə yerləşən mövqelərimiz atışa tutulub. Dərdə rayonundan işğal altında olan Güyərx, Çiləbürt, Yarımca, Ağdam rayonunun Mərzili, Xocavənd rayonunun Krobatkino, Füzuli rayonundan aşağı Vəzsəlli, Qaraxanbəyli, Qorqan, Küdlər, Horadis, Cəbrayıl rayonunun Nüzgər kəndləri yaxınlığında, həmçinin Göranboy, Tərtər, Ağdam, Xocavənd və Füzuli rayonları ərazisindəki adsız yüksəkliklərdə yerləşən mövqelərdən də ordumuzun mövqeləri adişə tutulub